Herkese salam, mən Mələk. Bugün Safiyə ilə yeni iltimlə görüşəcəm. İstədim ki, həmin prosesi sizlərlə də bölüşüm. 1-2 həftəyə artıq mənim iltimin qonaqlığı olacaq. Sadəcə var, üstdən belə bir şalvar geyindim və üstünə isə quzu markasından olan satin bir köynək. Bu köynəyi çox bəyənərək almışdım. Sadəcə olaraq həddindən ziyadə çox tez qırışır və yarım saatə yaxın mən bu köynəyi ütüləmişəm. Amma ki, yenə də kombinimə görə dəyərdi və çox bəyəndim. Tam istədiyim kimi alınmışdı. İndi isə keçək makyaja hazırlıq istifadə etdiyim məhsulları sizə göstərim. İlk öncə gördüyünüz kimi Lancome'un belə bir göz misliyarkası var. Mən bunu gecələr kipriklərimə baxım yağı çəkirəm və səhər durduqda isə mütləq dərəcədə bu mislikarla üzümü, göz ətrafımı təmizləyirəm. Daha sonra isə Lancome'un tonikinə üzlərimi silib və Lancome'dan əldə etdiyim belə bir nəmləndirici kremlə üzlərimi nəmləndirirəm. Qoxusu möhtəşəmdir və nəmləndirilməsi çox idealdır. Bir növ bunu baza kimi istifadə edirəm mən. İndi isə keçək makyaj vasitələrində istifadə etdiyim məhsullara. Mən belə deyim, mat makyajı həddindən ziyadə çox sevirəm. Bu Estée Lauder'ın bir növ əvəz edicisi kimi Top Face-dən istifadə edirəm. Məndəki olan 04 nömrəsidir. Üz dərisində bildiyiniz mat bitişli qalır və elə bil ki, üzümüzdə filtr var. Dəfələrlə hara geçsəm, hamı mənim üzlərimdəki olan tonalini soruşur. L'Oreal'ın 327 nömrəli olan konsilyeri mənim bestseller məhsulumdur. Çünki bu məhsulumu həqiqətən çox bəyənirəm. Göz ətrafıma demək olar ki, pınarları hissəməm, dolmur. Rəngi çox qani edicidir, nə çox ağdır, nə çox qara. Tam da yəni dəriyə sintez olunur. Daha sonra isə Niderland'dan aldığım belə bir krem bronzer var. Bunu çox bəyəndim, çünki rəngi sanki kofe rəngini xatırladır, amma açıq, kremsi bir formadadır. Həm qoxusu gözəldir, həm teksturası, yəni çox bəyənirəm. Kənarlarını üzümü konturladıqdan sonra Kiko'nun belə bir bronzeri var məndə. Bunun rəngini də çox bəyənirəm. Belə tünd görünməyinə baxmayın, istər yayda, istərsə də qışda istifadə edə biləcəyiniz bir bronzer ola bilər. Mənim illərdir istifadə etdiyim linerim isə Golden Rose-dan olan linerdir. Sevdiyim özəlliklərdən biri suya davamlı olmağı, həmçindəki ucunun iti və nazik olmağıdır. Çünki çox gözəl bir formada mən lineri belə çəkə bilirəm. Tuş olaraq isə Lancome'un bu tuşuna istifadə etdim. Həm həcm verir, həmçin dəndən ayırır və uzadır. Həqiqətən çox bəyəndim bunu və onu deyim ki, kipriklərdə əsla və əsla ağırlıq hissi vermir. Mən hər zaman çox diqqət etdiyim nüanslardan məhz biri də kipriklərimdir. Sual versəz ki, makyajda ən çox sevdiyiniz şey nədir? Mən deyərəm ki, liner və tuş. Yəni, ən sevdiyim şeylər bunlardır. Daha sonra isə Kiko'dan əldə etdiyim sırf uzatmaq üçün olan belə bir tuş var. Bunu da çox bəyənirəm. İkisini bir arada istifadə edirəm bəzən. Elə bir kombanda çox bəyənirəm. Və highlighter. Bu aralar nədənsə mən highlighter çəkməyə çox maraq salmışam. Rəngi də istədiyim kimidir. Nə çox parlaq, nə çox da az. Yəni, tam da idealdır. Yəni, onu mən göz ətrafıma vururam, bir də burun ucuma vururam ki, daha dik görsənsin deyə. Və belə bir transparan pudra, yəqin ki, çoxunuza bu məlumdur. Və çox da xoşuma gəlir və çox gözəl bir sabitləyir. Evaline-ın məndə belə bir tem paleti var idi. Burada white, latte və cappuccino olan hissələrdən istifadə edirəm. Yəni, çox bəyəndim. Bu üçünün kombosu əla və möhtəşəmdir. Rənglər də demək olar ki, teksturası da çox yaxşı qalır. Yəni, istifadə etdiyim məhsullarım bu qədər idi. İstədim, bunları da sizlərlə bölüşüm. Daha sonra isə saçlarıma da əl gəzdirdim biraz. Hansı ki, Contacom'dan aldığım Roventa'nın belə bir düzləşdirici feni var məndə. Saçlarımı belə düzləşdirdim. Əslində, mən çalışıram hər zaman saçımı fenlə düzləşdirirəm. Amma baxmayaq da, saçlarımda bəzi hissələr dalğalı qaldıqda Roventa'nın bu düzləşdirici mənim köməyimə çatır. Və düzləşdirmədən öncə Morphos'dan əldə etdiyi Milk Therapy, yəni sütlü saç feni üçün olan spreydən istifadə edirəm. Bu sprey də saçları istidən qoyur, həmçinin günəşin istisindən, fenin istisindən də və saç qıranların yaranmasının qarşısını alır. Geysdən əldə etdiyim belə bir bədən lasiyonu var. Mən bunu həm bədənimə, həm qonlarıma çəkirəm. Gün boyu qoxusu çox gözəl qalır. Xəfif bir teksturası var. Həmçindəki qoxusu biraz yasəmən qoxusunu xatırladır və tərkibindəki olan parfüm də çox xoşuma gəlir. Həm bədəni yumuşaq edir, həmçinindəki çox gözəl qoxu və həmin eyni markanın belə bir ətri də var. Bu ətrini də çox bəyənirəm. Qalıcılığı 3-4 saatə görə yaxşıdır. Amma əslində yanında olan insanlar deyir ki, ətrin qalıcılığı daha çoxdur. Sadəcə olaraq sənlə çox öyrəşirsən və sənə elə gəldi ki, ətrin iyi gəlmir. Amma ki, sən demə gəlirmiş.
İndi isə keçək çantamı hazırlamaq prosesinə. Louis Vuitton'dan olan belə bir çantam var. Hansı ki bu onun kaşlokuydu. Mən dedim ki, qoy bunun içinə pullarımı, kartlarımı rahatça yerləşdirim. Çünki çanta incə balacadır və böyük çanta götürmək əsla istəmirdim. Mənim olmazsa olmaz ətrim, ətrimi də yerləşdirirəm və ətrimi yerləşdirmədən öncə qollarıma, biləklərimə də ətri vururam. Mən ümumiyyətlə bilək hissəmdən ətrin gəlməyini çox bəyənirəm. Daha sonra isə darağımı əlavə edirəm. Nə olmasa da çantamda hər zaman daraq və saqqız olur. Saqqız da gördüyünüz kimi bu formadadır. Çox zaman qarpızlı saqqız alıram. Nanəli də bəyənirəm, amma meyvəli nəsə daha çox xoşuma gəlir. Və belə bir rezin qoyuram. Bu rezin saçımı kat getdiyim üçün saçlarımı mənim yolmur və çox yaxşı qalır. Daha sonrası Kiko'dan əldə etdiyim belə bir dodaq pomadasını da qoyuram. Bu dodaq boyasını həqiqətən mən çox bəyənirəm. Həm teksturası yaxşıdır, həm rəngi. Sadəcə olaraq sevmədiyim bir nüans var ki, dodaqda daha tez bir haçalanır. Daha sonra e-postumu qoyuram. Naushniklərim mənim olmazsa olmazımdır və eynəyimi də qoyuram. Eynəyimi də belə deyim, geyimi yuxunlaşdırdığım üçün götürmüşdüm ki, baxmayaq, birdən gün çıxar, ona görə taxım deyə. Və budur, mən artıq hazırlaşdım və indi evdən çıxıram, gedirəm Astanovkaya və birazdan yollanacağım Səfiyyənin yanına və həmin yolda getdiyim zaman bu prosesləri sizlər üçün də çəkmişəm. Artıq yoldayam və gedirəm. Yolda getdiyim zaman bir neçə restoranları da baxdıq ki, görək hara gedək. Çünki birinci yeməyə gedib daha sonra işlərimizi görəcəkdik. Və son olaraq yekunlaşdırdıq ki, biz içəri şəhərdə görüşək. Ümumiyyətlə, içəri şəhərdəki olan məkanlar bizim sevimli, favori məkanlarımızdır. Həm əsl Azərbaycan yeməkləri olur. Biz ikimiz ətli yeməkləri çox sevirik. Biz oturanda yəni camaat edə bilir ki, biz toya getmişik. Çünki həqiqətən çox şey alırıq və çox şeyləri yeyirik. Yeməyi də ikimiz çox sevirik. Və biraz düzdür, mən yeməklərdə kaprisliyəm. Amma buna baxmayaraq elə məkanlar tapırıq ki, mənim yeyə biləcəyim yeməklər də olur. Və biz artıq gəldik Bülç Qalaya. Bundan əvvəl qaynanada, həmçinindəki cızbızda olmuşduq. Çox bəyənmişdik, əsasən də qaynanan. Və budur, artıq menyu ilə biz tanış olmağa başladıq. Menyuda çeşidlər bol idi. Ən sevdiyim özəllik nədir deyə sual versəniz, mən sevirəm ki, menyuda şəkillərlə olmağı. Çünki şəkillərlə olduqda insan daha rahat seçim edə bilir və biz artıq kebab seti seçmişdik. Və kebab setimiz gələnə qədər dedik ki, əllərimizi yuyaq. Biz hər bir zaman hara getsək belə mütləq dərəcədə əllərimizi yuyuruq. Sadəcə bu pilləkən bizi biraz çox çətinə saldı. Çünki belə pilləkənləri heç sevmirəm, çox narahat olur ona görə. Amma ki İdarə edərdim. Daha sonra isə artıq bizim kebab setimizin yanı olan məzələrimiz gəldi. 6 növ məzə sifariş etmişdik və ev sayağı kartof da. Yəni, kartofun dadı o qədər mükəmməl idi. Mən hətta elə bilirəm ki, biz evdə kartof pişirmirik. Düşünün, o dərəcə dadlı bir kartof idi və qutablar da var idi. İsti bizim çörəyimiz də var idi. Ən sevdiyim özəllik isə çörəyin isti-isti pişirilib gətirilməsi idi. Bu nüans həm qaynanada var, həmçində ki, burada Bürç Qalada da biz buna rast gəldik və çox bəyəndik. Deməli, həm ayran, həmçində ki, tərxum şirəsi sifariş etmişdi. Amma ki, tərxumu heç bəyənmədik, dadı o qədər də yaxşı deyildi və ona görə ənənəyə sadiq qalaraq biz duşes yenidən sifariş etdik. Duşes ən sevimli içkilərimizdən bizim biridir. Əsasən də gürcü istehsalı olan. Hələ ki, bizim kebablarımız gəlməmişdi, amma biz çox acımışdıq və buna görə də biz artıq kartofdan başladıq yeməyə. Safiya başlamışdı artıq qutabı yeməyə və qutabın dadını çox bəyəndi. Mən çox qutab sevməsəm də, amma ki, onun dediyinə görə mən sizə bunu dedim. Daha sonra isə burada kələm turşusu məzəsi var idi. Bu, bildiyimiz turşu kimi deyildi. İçərisində bir neçə ədviyyatlar, həmçindəki yağ əlavə olunmuşdu. Dadı ideal idi. Yəni, gənahət bəş idi daha doğrusu. Səfiyyənin dediyinə görə bu məzə daha dadlı və həmçini çox acılıymış. Tərkibində pomidor, biber və s. var və dadı qəşəngdir. Və axır ki, bizim uzun-uzun gözlədiyimiz kebab setimiz gəldi. Onu deyim ki, kebaba bayıldım. İstər pürəsi olsun, pürəsinin yumuşaqlığı, toyuq ətinin həm canına çəkmiş olan marinası. Bir sözlə mükəmməl idi. Safiyyə toyuq ətini çox sevmədiyinə görə, daha doğrusu sevib də, ən çox həmişə toyuğu mən yediyim üçün o lüləni və tikəni yeməyə başladı. Həmçinin badımcan da dadı ideal idi, közləmə kartof da var idi, onu da bəyəndik. Və demək olar ki, süfrədə artıq heç bir şey qalmamışdı və biz yedik və artıq içəri şəhərdən çıxırıq, gedirik bəzi işlərimizi görməyə. Biz Safiyyə həm kəlahayı alacaqdıq, həm də ki Şahmeran. Onun axtarışındaydıq. Çox təəssüf ki, biz kəlahəyini istədiyimiz kimi tapmadıq. Ona görə bir neçə aksesuar mağazalarına başvurduq ki, oradan şahmeran alacaq. Çünki onun kombini üçün şahmeran lazım idi.
Onu deyim ki, bu boyda Bakıda düz əməli bir şəhmələ tapa bilmirdik. Nə qədər biz mağazalara girdik, seçimlər etdik. Amma ki, ən yaxşısını axtardığımız üçün zövqümüzə uyğun şəhmələ tapa bilmirdik. Həmin etapları da mən sizlər üçün göstərəm. Bu arada getdiyimiz bütün məkanlar əcəmidə idi. Daha sonra isə yolda keçən mən romantiki gördüm. Əvvəllər romantikin vurğun olmuşam. Və belə bir köynək gördüm. Əsas da yaxa hissəsi mənim ən çox xoşuma gələn hissə oldu. Dedim, müddət ərzində bunu almalıyam. Belə anında da ödənişini etdim və aldım. Və çox sevincliyəm şu an. Çünki bugün demək olar ki, belə bir model axtarırdım. Tam da qarşıma çıxdı. Daha sonra isə biz yenidən aksesuar mağazasına girdik. Hətta deyərdim ki, bir neçə aksesuar mağazaları gəzmişik. Sadəcə olaraq sizi yormamaq üçün həmin etapları paylaşmamışam. Sonunda isə axır ki, axtardığımız qismən də olsa tapdıq və çox qəşəng və necə görsənirdi. Mən də çox bəyəndim. Yəni zərifliyi, parıltısı ideal idi və biz artıq onu aldıq və bütün işlərimizi yekunlaşdırdıq. Və artıq yollandı hərəmiz evimizə. Gün çox maraqlı və bol söhbətli keçdi, yəni saatı necə gəlib keçdiyini heç bilmədik. Daha çox video həmçinindəki məlumatlar üçün mənim Instagram səhifəmi izləməyi unutmayın. Gələn görüşənə dək!